9 ve 11-ci sinif buraxılış imtihanlarında, eləcə də ali təhsil müəssisələrinə qəbul imtihanında məqbul qiymət alanların çəkisi artıb. 9-cu sinifdə orta hesabla son 5 ildə bu artım 17% olub. 11-ci sinifdə ötən ilə nisbətən bu artım 2% olub. Ali məktəbə ərizə verənlər arasında orta bal son 5 ildə 177-dən 209-a yüksəlib. Ötən il ölkədə 5 yaşlı uşaqların ümumtəhsil məktəblərində məktəbə hazırlığa cəlb olma səviyyəsi 55%-a çatdırılıb. 2020-ci ilə dək uşaqların məktəbə hazırlıqla əhatəsinin 90%-a çatdırılması strateji hədəf kimi irəli sürülüb. 2014-cü ildən Bakıda başlanılan diaqnostik qiymətləndirmə sonrakı 3 il ərzində bütün ölkə coğrafiyasını əhatə edib. Hazırda bilik və bacarıqların diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin sayı 100 min nəfərə yaxındır. Bu ilin aprel və may aylarında 26 bölgədə 45 min müəllimin diaqnostik qiymətləndirilməsi aparılacaq. Ötən 4 il ərzində hər il müəllimlərin işə qəbulu prosesində iştirak edən iddiaçıların sayı artıb. Əgər bu rəqəm 2015-ci ildə 24.437 nəfər olubsa, 2016-cı ildə rekord sayda 34.888 nəfər miq.edu.az saytından qeydiyyatdan keçib. Ümumilikdə isə müddətli və müddətsiz müqavili ilə işə qəbul olmuş müəllimlərin sayı 2015-ci ildə 2.879, cari tədris ilində isə 3.000-dən çox olub ki, bunların da 86%-ı həvəsləndirmə tədbirləri ilə qəbul olunub. Direktor olmaq istəyənlər təkcə Bakı şəhərində deyil, həm də rayonlarda imtahan, təlim və müsahibə mərhələlərini keçərək bu vəzifəyə təyin olunurlar. Ötən 4 il ərzində 1000 nəfərdən çox şəxs direktor və direktor müavini vəzifəsinə təyin olunublar. Hazırda ölkəmizin müxtəlif bölgələrində direktor vəzifəsinə 700 vakansiya elan edilib və seçim aparılır. 2016-cı ildə 500-dən yuxarı bal toplayan və müəllimlik ixtisasını birinci və ya ikinci sırada seçən abituriyentlərin sayı 977 nəfər olub. Bu isə ötən il, əvvəlki ilə nisbətdə 40% artım deməkdir. 2016-cı ildə ali təhsil müəssisələrinə rekord sayda bakalavriyat üzrə 34.773 nəfər, magistratura üzrə 4.839 nəfər qəbul olunaraq 39.612 şəxs tələbə və magistr adını qazanıb. Təhsil Nazirliyi və Thomson Reuters şirkəti arasında imzalanan əməkdaşlıq müqaviləsi ilə Azərbaycanın 40 ali təhsil müəssisəsi Thomson Reuters Web of Science platformasına çıxış hüququ əldə etmişdi. Bu əməkdaşlıq nəticəsində ali təhsil müəssisələrində çalışan alimlərin elmi məqalələrinin sayı ötən il, əvvəlki ilə nisbətdə 40% artıb. 2016-cı ilin sentyabrında Azərbaycan və Fransa prezidentlərinin imzaladığı birgə müqavilə əsasında Fransanın Strasburg, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin əməkdaşlığı ilə Fransız-Azərbaycan Universiteti fəaliyyətə başlayıb. Tədris ingilis dilində aparılan bu universitetin məzunları ikili diplom alacaqlar. 2016-2017-ci tədris ilində UFAZ-a qəbul olmaq üçün keçirilən müsabiqədə 303 tələbə 160 yer uğrunda mübarizə aparıb. Onlardan 120 nəfəri dövlət sifarişi, 23 nəfəri isə ödənişli əsaslarla qeyd olunan ixtisaslarda təhsil almaq hüququ qazanıb. Respublika Fən Olimpiadaları 2016-cı ildə də geniş vüsət almış və ictimaiyyətin rəğbətini qazanmışdı. 2015-ci ildə olimpiadalarda iştirak etmək istəyənlərin sayı 22.473 olmuşdursa, 2016-cı il həmin rəqəm 27.128-ə çatmışdı. 2017-ci ildə isə bu rəqəm 30.000 nəfərdir. Elektron məzmun layihələri hər il olduğu kimi 2016-cı ildə də artırılıb, əhatəliyi genişləndirilib. 20.000-dən çox şagirdə və 2.000-dən çox müəllimə elektron dərsliklərin faydaları və istifadə qaydaları ilə bağlı təlimlər keçirilib. Ötən 4 il ərzində Təhsil Nazirliyi vətəndaş məmnuniyyətini təmin etmək, şəffaf və çevik xidmət şəbəkəsini gerçəkləşdirmək, ən əsası isə insanların təhsilin müxtəlif sferalarında tətbiq olunan yeni xidmətlər bazasına birbaşa və şəffaf çıxışını təmin etmək məqsədi ilə 16-yədək onlayn şəbəkə platforması yaradılıb. Vətəndaşlara qəbul.edu.az portalı vasitəsilə müraciət etməsinə şərait yaradılıb. İlk 5-ə ixtisas təhsil müəssisələrinə qəbulla bağlı Təhsil Nazirliyi ilə Asan Xidmət arasında Asan Peşə layihəsi reallaşdırılıb. Təhsil alanların ölkə daxilində və xaricdə yerləşən ali təhsil müəssisələrindən köçürülməsi, yaxud bir ixtisasdan digərinə dəyişdirilməsi elektron qaydada transfer.edu.az portalı vasitəsilə həyata keçirilir. Xarici dövlətlərin ali təhsil müəssisələrinin diplomlarını almış şəxslər barədə məlumat bazası istifadəyə verilib. Təhsil Nazirliyinin birbaşa lisey və gimnaziyalara, eləcə də Bakı şəhəri üzrə təhsil idarəsinin ümumi təhsil müəssisələrinə birinci sinifə şagird qəbulu məktəbə qəbul.edu.az saytında qeydiyyatı yolu ilə həyata keçirilir. 2015-ci ildə Bərdə rayonunda istifadəyə verilən Asan Xidmət Mərkəzində Asan Məktəb bölməsi fəaliyyətə başlayıb.
2014-cü ildən Təhsil Nazirliyi tərəfindən elektron dərslik portalı istifadəyə verilib və geniş ictimaiyyətin dərsliklərə elektron qaydada çıxışı təmin edilib. Dərsliklər və həmin dərsliklər üzrə hazırlanan metodik vəsaitlərlə bağlı trims.edu.az saytı vasitəsilə ictimai rəy öyrənilir. Müəllimlərin bir rayondan başqa rayona yer dəyişməsi və işə qəbulu üzrə ərizələr miq.edu.az saytı vasitəsilə qəbul edilir. Dövlət Ümumi Təhsil Müəssisələrində çalışan müəllimlərin əmək haqqlarının hesablanması üçün onlayn kalkulyator xidməti istifadəyə verilib. Müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi ilə bağlı dg.edu.az saytı fəaliyyət göstərir. Marifçi Tələbə Kredit Fondu tələbələrin təhsil kreditləri üzrə müraciətlərini elektron qaydada həyata keçirir. Sabah qrupuna tələbələrin sənəd qəbulu elektron qaydada aparılır. Ölkənin ali məktəbləri tərəfindən verilmiş hər hansı diplomun dövlət nümunəli olub-olmaması, həqiqiliyinin yoxlanılması ilə bağlı diplom.edu.az portalı fəaliyyət göstərir. Beynəlxalq olimpiadalara hazırlıq məqsədi ilə Respublika Fən Olimpiadalarında yüksək nəticə göstərən şagirdlər seçilib və onlarla işlər aparılıb. Təsisçisi 12 universitet olan Marifçi Tələbə Kredit Fondu vasitəsilə 200-dən çox az təminatlı ailədən olan tələbə kredit alıb. Ötən 4 il ərzində tətbiq olunan bir sıra innovativ layihələr təhsil alanların, müəllimlərin və valideynlərin rəğbətini qazanıb. 2016-2017-ci tədris ilində sabah qruplarının təşkil olunduğu ali təhsil müəssisələrinin sayı 11-ə çatdırılıb. 2016-2017-ci tədris ilində sabah qruplarında təhsil alan tələbələrin sayı 2300-ü keçib. Sağlam təhsil, sağlam millət layihəsi 2016-cı ildə də davam etdirilib və əhatəliyi artırılıb. 2014-cü ildə 15 sinif üzrə 276, 2015-ci ildə 67 sinif üzrə 1472 şagird, 2016-cı ildə isə 116 sinif üzrə 2548 şagird layihədə iştirak edib. Ötən il ümumtəhsil müəssisələrində tədris prosesinin sağlam, təhlükəsiz və əlverişli psixoloji mühitdə təşkil edilməsi məqsədi ilə Bakı şəhərində yerləşən 30 ümumtəhsil müəssisəsində Məktəblinin Dostu layihəsi həyata keçirilib. Təhsil Nazirliyinin həyata keçirdiyi pilot layihə çərçivəsində 2015-ci ilin sentyabrından ölkənin 54 ümumi təhsil müəssisəsində məktəb icmaları yaradılıb. Hazırda 150 məktəbdə məktəb icması fəaliyyət göstərir. Təmayül siniflərinin təşkil olunması layihəsi 2016-cı ildə 124 məktəbdə 324 sinifdə tətbiq edilib. Növbəti tədris ilində isə təmayüllü siniflərin genişləndirilməsi nəzərdə tutulur. Bakı şəhərində 2016-cı ildə 6-cı siniflər arasında milli qiymətləndirmə həyata keçirilib. Qiymətləndirmədə 31678 şagird iştirak etmiş və bu, müasir test nəzəriyyəsi əsasında hazırlanıb. 2016-cı ildə ölkə üzrə 170 ümumi təhsil müəssisəsində PILS 2016 beynəlxalq qiymətləndirilməsi həyata keçirilib. Tədqiqatın nəticəsinin 2017-ci il ərzində açıqlanması gözlənilir. Azərbaycan növbəti PISA 2018 və TIMSS 2019 tədqiqatlarında iştirak edəcək. İlk peşə ixtisas təhsili sahəsində peşə hazırlığının səmərəliliyini artırmaq və rəqabətə qabiliyyətli ixtisaslı kadrların hazırlanmasını təmin etmək məqsədi ilə Peşə Təhsili üzrə Dövlət Agentliyi yaradılıb. İlk dəfə olaraq Bakı və Gəncə şəhərlərində ilk peşə ixtisas təhsili müəssisələrinə şagird qəbulu Asan Peşə layihəsi çərçivəsində həyata keçirilib. İlk peşə ixtisas təhsilinin ictimai statusunun yüksəldilməsi, inkişafı və təhsilin məzmununun təkmilləşdirilməsi ilə bağlı bir sıra layihələr icra olunub. 9 saylı Bakı Peşə Liseyinin bazasında isə IT STEP Akademiyası yaradılıb. Yaxın zamanda Qəbələ şəhərində kənd təsərrüfatı profilli müasir peşə təhsil mərkəzi istifadəyə veriləcək. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xaricdə təhsili üzrə dövlət proqramı çərçivəsində təhsil almaq hüququ qazanmış tələbələrin sayı 3558 nəfərə çatıb. Təhsil sferasında maliyyə və inzibati resursların idarə edilməsinin təkmilləşdirilməsi məqsədi ilə 15 ərazi maliyyə hesablaşma mərkəzləri yaradılıb. Ötən bir il ərzində ümumilikdə ölkə üzrə 29 məktəb tikilib, 485-i təmir edilib və ailə tipli bir kiçik qrup evi inşa edilib. 6 internat məktəbində, 2 peşə liseyində, 2 kollecdə, 1 ali məktəbin tədris korpusunda əsaslı təmir işləri aparılıb. Ölkəmizdə ilk dəfə olaraq 44 rayonu əhatə edən az komplektli və qəzalı vəziyyətdə olan kənd məktəblər modul tipli məktəblərlə əvəzlənir. Bu məktəblərin üstünlükləri az məsrəfli olması ilə yanaşı, qısa müddət ərzində istənilən relyefdə quraşdırılması,
asan daşınması, şagirdlerin sayına uygun olarak sinif otaqlarının rahatlıkla azaldılıb artırılmasıdır. 2016-cı ilin yanvar ayından Təhsil Nazirliyində və tabi qurumlarda vətəndaşların qəbulu və ona nəzarət üzrə onlayn qəbul portalı istifadəyə verilib. Təhsil Nazirliyinin təşkilatçılığı ilə bayraq yürüyüşü keçirilib. Yürüyüş milli atributlarımızın təbliği, gənclər arasında vətənpərvərlik hisslərinin və milli mənəvi dəyərlərin aşılanması məqsədi ilə keçirilib.